Bugün Azərbaycan həm ham neft, təbii qaz, neft məhsulları və elektrik enerjisini ixrac edən ölkədir. Və elektrik enerjisinin ixracı nöqteyi nəzərdən bizdə böyük potensial var. 4 qonşu ölkəyə biz ixracı artıq təmin etmişik. Və əminəm ki, gələcəkdə digər bazarlara da elektrik enerjisi ilə biz çıxacağıq. Bunu nəzərə alaraq, hər bir yeni stansiyanın inşa edilməsi bizim qeyd etdiyim kimi ixrac imkanlarımızı da artırır. Qaradağ Günəş Elektrik Stansiyasının icraçısı dünyada tanınmış və bu sahədə böyük təcrübəsi olan Mastar şirkətdir. Şirkətin bu sahədə çox böyük təcrübəsi var, bir çox ölkələrdə uzun illər uğurla fəaliyyət göstərir. Bu isə bir daha onu göstərir ki, Azərbaycan xarici sərmayə üçün kifayət qədər cəlb edici ölkədir. Eyni zamanda ölkəmiz xarici tərəfdaşlar qarşısında üzərinə düşən bütün öhdəliklərini yerinə yetirir. Bu baxımdan ötən gün təməl qoyma mərasimi keçirilən Qaradağ Günəş Elektrik Stansiyası bərpa olunan enerji istehsalı sahəsində Azərbaycanın imza atdığı növbəti uğurlu layihədir. Günəş elektrik stansiyasının deməli həm istehsal həcmi kifayət edəcəkdir ki, Azərbaycanda deməli elektrik enerjisi istehsalında müəyyən bir pay tutsun və bunun nəticəsində də Azərbaycan, baxmayaraq ki, biz neft-qaz istehsal edən ölkəyik, bununla da Azərbaycan bərpa olunmayan enerji mənbələrinə, yəni neft və qaza deməli qənaət edəcəkdir və bərpa olunan enerji mənbələri əslində Azərbaycanın iqtisadiyyatı üçün həm də bu cür əlavə dəyər yaradacaqdır. Bugün alternativ və bərpa olunan enerji mənbələrinin inkişafı, yaşıl enerjiyə keçidin təmin edilməsi istiqamətində Azərbaycanda bir çox önəmli layihələr həyata keçirilir. Məhz Qaradağ Günəş Elektrik Stansiyası, enerjiyə artan tələbatın ödənilməsi, ixrac imkanlarının genişləndirilməsi baxımından önəmli rol oynayacaq. Qaradağ Günəş deməli, stansiyasının işə salınması özlüyündə 110 milyon kubmetr qaza qənaət olunması hesabına deməli həyata keçirilir ki, bu da bugünkü qiymətlərlə hardasa bir 165 milyon dollar həcmində bir vəsaitin ölkəyə daxil olması deməkdir həmin qazın hesabına. Təxminən 1 il 8 ay, 1 il 10 ay ərzində bu stansiyanın qurulmasına çəkilən xərclər ölkə iqtisadiyyatına geri dönüş formasında həyata keçiriləcək. Qaradağ Günəş Elektrik Stansiyası 12-18 ay müddətində istifadəyə veriləcək. 230 megavat gücündə olacaq bu günəş elektrik stansiyası istismara verildikdən sonra ildə 500 milyon kilovat saat elektrik enerjisi istehsal edəcəkdir ki, bu da ən azı 110 min ev təsərrüfatının elektrik illik elektrik enerjisi təminatı deməkdir. Layihənin inşası dövründə yeni iş yerlərinin yaradılması nəzərdə tutulur. Pik periodda 700-dən artıq, stansiyanın istismar zamanı isə 25-dən artıq daimi iş yeri yaradılacaq. Azərbaycanda Qaradağ Günəş Elektrik Stansiyası ilə yanaşı digər alternativ enerji mənbələri ilə bağlı həyata keçirilən layihələr, ölkənin fasiləsiz enerji təminatı, elektrik enerjisi infrastrukturunun icra olunması baxımından əhəmiyyətli rola malikdir. Bu isə ölkə iqtisadiyyatının şaxələndirilməsi, məşğulluğun təmin olunması baxımından vacib addımdır. Bütün bunları nəzər alsaq, gələcəkdə də alternativ enerji mənbələri ilə bağlı layihələrin həyata keçirilməsi Azərbaycan hökumətinin prioritet istiqamətlərindən hesab olunur. Səbuhi Vaqifoğlu, Allahverdi Məmmədov, İqtisadiyyat xəbərləri.